Polis rüşvət aldığı vətəndaşı sonradan narkotiklə şərləyib həbs etdirib. Ötən həftə Bakının Hövsan qəsəbəsində Göyçay sakini Əliyev Anar Tahiroğlu şərlənərək həbs olunub. Onu şərləyib həbs etdirən isə ərazidə xidmət göstərən yol patrol xidmətinin əməkdaşı olub. Bu barədə bloger Mehman Hüseynov iddia yayıb. Blogerin əldə etdiyi məlumata görə, Hövsana bacısının ailəsini ziyarətə gələn Anarı yol polisi saxlayır və idarə etdiyi maşında peredokla bağlı problem olduğunu deyir. Anar maşında heç bir dəyişiklik etmədiyini, indiyədək bununla bağlı heç bir polisin onu saxlamadığını deyib. Əgər qayda pozubsa, cərimə yazılmasını tələb edib. Polis isə sənədləri onun əlindən alıb və geri qaytarmaq üçün 150 manat rüşvət istəyib. Anar isə bacısı gildən 100 manat gətirərək onun maşında pulu ona verib. Amma rüşvət verdiyini videoya çəkir. Yol polisi sonradan videoya çəkilə biləcəyindən şübhələnir. Anarla təkrar əlaqə saxlayır. Anar ona baş verənləri çəkdiyini və ondan şikayət edəcəyini deyir. Polis əməkdaşı Anarı dilə tutaraq yenidən görüşə çağırır. Anar çəkdiyi videonu ailə üzvlərinə göndərərək polislə görüşə gedir. Bu zaman onu bir neçə nəfər mülkü geyimli polis əməkdaşı həbs edib. Onun həbsi bacısının gözü qarşısında baş verib. Ailəsi onu axtarışa verəndən 2 gün sonra məlum olub ki, Anar Şuvan təcridxanasındadır. Suraxanı rayon polis idarəsində onun cibindən külli miqdarda narkotika tapılıb. Onu da gördüm ki, imtişamdan 2-3 maddetim dedim. Ayrıca canım ne var ya.